Dostlar, bugün ölkəmiz su çərşənbəsini qeyd edir. Rövşənlə Osaküsə kəndindəyik. Hər kəsin çərşənbəsi mübarək olsun. Çərşənbəniz mübarək. Neçə biləklərə? Bizdən ata-babadan eşitmişik. Bu il əzəl çərşənbə deyirlər su çərşənbəsinə. Həm də dirilik deyirlər, suyun dirilməsi. Həmin günü biz ata-babadan eşitmişik. İndi də o adət-ənənə bizdə var. Sübh tezdən bulaq başına, çay başına gedirik. Oradan közələrdə su gətiririk. Evdə olan uşaqlara, qocalara həmin suyu səpirik. Gününüz aydın olsun, sağlam olasınız deyirik. Həyat bacaya o sudan səpirik. Həyatda olan mal-qaraya, toyuq cücəyə, bolluq, bərəkətli olsun deyirik. Su gəlir, dolur çarxa, tökülür bizim arxa. Burada bir yar sevmişəm, qardaşdan qorxa-qorxa. Su gələr arxana var, tökülər çarxana var. Mən yarımı sevirəm, bilmirəm xalxana var. Su gəlir, axar doymaz, dağ-daşı yıxar durmaz. Gözlərim yar gözünə, ölüncə baxar doymaz. Ömrüm su tək aydın olsun. Vətən oğlu, vətən qızı. Uca Tanrım qovuştursun aydınlığa axırımızı. Çərşənbə su çərşənbəsi. Yeni günün gəlir vətən. Bayram olsun ömrün günün. Sevin, bürün həm çiçəklər. Sudan gələn sürməli qız. Çox incidir güzən səni. Elə nazlə gəlirsən, aparırlar bizə səni. Çərşənbəniz mübarək.